İspanyanın Barcelona klubu karyerasının böyük hissəsini Kataloniya komandasında keçirmiş Argentinalı hücumçu Lionel Messi'nin heykəlini ucaltmaq niyyətindədir. Bu barədə klub prezidenti Joan Laporta məlumat verib. Biz Leo Messi'nin heykəlini Camp Nou'nun kənarında tikəcəyik. Qərar verilib, klub prezidenti belə vurguluyub. 2021-ci ildə Barcelona'dan ayrılan Messi ikinci mövsümünü Fransanın PSG klubunda keçirir. Bu mövsüm Messi komandanın Fransa çempionatında keçirdiyi 9 oyunun hamısında meydana çıxıb, 5 gol vurub və 7 məhsuldar ötürmə eləyib. Transfermarkt'ın məlumatına görə Messi'nin bazar dəyəri 50 milyon avrodur.